Qubadlıda ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Doğru xəbər Azərbaycan Unikala istinadən bildirir ki, Mercedes markalı avtomobilin qəzaya düşməsi nəticəsində 2002-ci il təvəllüdlü Astara rayon sakini Elnur Cabbarov həyatını itirib. Məlumat üçün qeyd edək ki, Elnur Cabbarov Azərbaycan ordusunun zabiti idi. Baş vermiş faktla bağlı araşdırma aparılır. Allah rəhmət eləsin. Bakıda 27 yaşlı gənc dəhşətli addım atıb. Belə ki, o, dünən axşam saatlarında paytaxtın Nərmanov rayonunda intihar edib. Qafqaz İnfo xəbər verir ki, saat 19 radələrində Bakı şəhər sakini 1997-ci il təvəllüdlü Emin Sadıxovun meyidi Müzəffər Nərmanov küçəsindəki pilləkəndən asılı halda tapılıb. Hadisə ilə bağlı rayon prokurorluğunda araşdırma aparılır.